Salam dəyərli müəllimlər, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz ümumtəhsil məktəblərində məktəb direktorları və direktor müavinlərinin işə qəbulunda istər imtihan olsun, istər müsahibə mərhələsində ən çox verilən suallardan birinin izahı ilə bağlıdır ki, əmək qanunvericiliyində əmək müqaviləsinin xitam verilmə halları ilə bağlı daha çox suallar düşür. Müsahibədə də bunu son müsahibədə də müəllimlər qeyd elədi ki, bu mövzuya toxunmuşdular. Bugün ərim sizlərə hansı hallarda əmək müqaviləsinə xitam verilə bilər, onun sadə ətraflı izahını təqdim edəcəm. Deməli, bildiyimiz kimi əmək müqaviləsinin iki tərəfi olur, işçi və işə götürən. Yəni, bu tərəflərin razılığı əsasında istər işçi, istər işə götürən əsaslandırılmış şəkildə əmək müqaviləsinə xitam verə bilər. Ümumiyyətcə, müəllimlər, əmək müqaviləsinə xitam verilməsi, deməli, Əmək məcəlləsinin 62-ci maddə, 68-ci maddəsinin 2-ci bəndində öz əksini tapmışdır ki, yalnız bu əsaslarla əmək müqaviləsinə xitam verilə bilər. Hansı hallardır müəllimlər? Birinci tərəflərin birinin təşəbbüsü ilə, əmək müqaviləsinin müddətinin qurtarması ilə, əmək şəraitinin şərtlərinin dəyişdirilməsi ilə, müəssisənin mülkiyyətçisinin dəyişməsi ilə ki, bu da əmək məcəlləsinin 63-cü maddəsinin İkinci hissəsində göstərilən işçilərə şamil olunur. Tərəflərin iradəsindən asılı olmayan hallar əsasən xitam verilə bilər və tərəflərin əmək müqaviləsində müəyyən etdiyi digər hallar nəzərə alınmaqla əmək müqaviləsinə xitam verilə bilər. Baxın müəllimlər, bu ekranda gördüyünüz 5 bəndin özünün hər birinin o qədər geniş açıqlaması var ki, misal olayını bugün hər birini ətraflı maddələrinə uyğun Nümunələrlə sizə izahını verəcəm, başa düşəcəksiniz. Deyir, tərəflərdən birinin təşəbbüsü. Əmək müqaviləsinin tərəfləri kimlərdir? İşə götürən və işçi. Yəni, A bəndində işçinin və işə götürənin təşəbbüsü ilə əmək müqaviləsinə necə xitam verilməlidir? O öz əksini tapıbdır. Gəlin, indi müəllimlər bir-bir bunun izahına baxalım. Hər bir bəndin özünün öz xüsusiyyəti var və müəyyən maddələri istinad eləyərək xitam verilməlidir. Deyək ki, tərəflərdən birinin təşəbbüsü deyir. Tərəflər kimləri oldu? İşə götürən və ya işçi. Əgər işçi tərəfindən əmək müqaviləsinə xitam verilərsə, bu zaman 69-cu maddə, əmək məcəlləsinin 69-cu maddəsinə əsasən xitam veriləcəkdir. Tutaq ki, mən işdən çıxmaq istəyirəm, ərizəmi yazıram. Yəni, bu belə indi sadə deyirəm, ətraflı izahını verəcəm. 69-cu maddəyə əsasən mənim əmək müqaviləmə xitam verilə bilər. Yox, əgər işə götürənin təşəbbüsü ilə əmək müqaviləsinə xitam verilərsə, bu zaman əmək məcəlləsinin 70-ci və 72-ci maddəsinə əsaslanaraq əmək müqaviləsinə xitam verilə bilər. Diqqət elədirsə, bax, hər bir, baxın, bir dənə bəndin görürsünüz 3 maddəyə uyğun xitam verilə bilər. Daha sonra gəldik deyir, əmək müqaviləsinin müddətinin qurtarması ilə bağlı. Bu zaman belə halına yaşanarsa, əmək məcəlləsinin 63-cü maddəsinə uyğun olaraq əmək müqaviləsinə xitam verilməlidir. Bu əsasdır, amma xitam verilmə 73-cü maddə olacaq. Əmək şəraitinin şərtlərinin dəyişdirilməsi. Bu əsasına xitam verilərsə, mütləq qaydada 56-cı maddə, əmək məcəlləsinin 56-cı maddəsinin 2-ci bəndinə uyğun olaraq əmək müqaviləsinə xitam verilməlidir. Daha sonra baxırıq müəllimlər. C bəndində nə deyirdi? Müəssisənin mülkiyyətçisinin dəyişməsi ilə əlaqədar belə bir hal yaşanarsa 63-cü maddəyə uyğun olaraq xitam verilməlidir. Xüsusən də 63-cü maddənin 2-ci bəndində qeyd olunan işçilərdir. Bunu da indi ətraflı izah eləyəcəm. Rəhbər işçilərdir, müavinlərdir, şöbə rəisidir, bölmə rəisləridir və s. baş mühasibdir. Yəni bu işçilər 63-cü maddəyə xitam verilə bilər. Və eyni zamanda, deməli, əmək məcəlləsinin 56-cı maddəsinin C bəndinə uyğun olaraq əmək şəraiti də dəyişdirilə bilər. Daha sonra gəldik D bəndində nə deyilirdi? Tərəflərin iradəsindən asılı olmayan hallar. Əgər belə bir hal baş verərsə, bu zaman əmək məcəlləsinin 74-cü maddəsinə uyğun olaraq əmək müqaviləsinə xitam verilir. Baxın, müəllimlər, bu maddələrin hər birinin ətraflı izahını da verəcək. Və sonda gəldi Y bəndində nə deyilir? Tərəflərin əmək müqaviləsində müəyyən etdiyi hallar kimi müqavilə bağlanarkən
Tərəflər könüllü şəkildə razılıq əsasında müəyyən halları qeyd edə bilərlər. Bax, elə bir hal baş verərsə, bu zaman 75-ci maddəyə istinad edərək əmək müqaviləsinə xitam verilə bilər. Gəldi izahına. Bayaqların deməli nə dedik müəllimlər? 68-ci maddənin 2-ci bəndində, A bəndində nə deyilirdi? Deyirdi, tərəflərin birinin təşəbbüsü ilə. Tərəflərin kimlər idi? İşə götürən və işçi. Gəlin indi işçinin yanaşmasına, işçinin təşəbbüsü ilə hansı halda necə xitam verilə bilər? Bunun izahına baxalım. Belə bir hal yaşanarsa, mütləq qaydada Əmək Məcəlləsinin 69-cu maddəsinə uyğun olaraq əmək müqaviləsinə xitam verilməlidir. Yəni işçinin təşəbbüsü ilə. Baxın, 69-cu maddənin 1-ci bəndində nə deyilir? Əgər bir işçi işdən çıxmaq istəyirsə, mütləq qaydada işə götürənə bir ay əvvəldən rəsmi qaydada yazılı xəbərdarlıq etməlidir. Gəlin qaydaya baxalım, qanunda nə deyilir? İşçi bir təqvim ayı qabaqcadan işə götürənə yazılı ərizə ilə xəbərdarlıq etməklə əmək müqaviləsini ləğv edə bilər. Deyək ki, baxın, indi buradan sizə nümunələr yazılıb nümunələ izah verəcəm. Deyək ki, bir işçi, misal üçün, Rəhman ərizə yazır ki, baxın, deməli, misal götürək, 15-i yanvar 2023-cü il. 15 yanvar 2023-cü ildə ərizə yazır ki, mən işdən çıxmaq istəyirəm. Bu zaman nə baş verir? Deməli, bir ay. Bir ay. Bir ay da gəlir, nə vaxta düşür? 15 fevral 2023-cü il. Məlumlə, burasını diqqətlə izləyin. Rəhman ərizə yazır ki, mən işdən çıxmaq istəyirəm. Bir ay müddətinə, yəni fevralın 15-inə qədər mütləq qaydada Rəhmanın əmək müqaviləsinə xitam verilməlidir işə götürən tərəfindən. Bu zaman bir ay ərzində işə götürən Rəhmanın son haqq hesab dediyimiz, yəni bu məzun istifadə etmədiyi məzuniyyət olsun, hansı iş günləri qalıbsa, son haqq hesabını aparmaqla bir ay xəbərdarlıq müddəti nə qədərdir? Bir ay. Xəbərdarlıq müddətimiz bir aydır. Bir ay müddətində Rəhmanın əmək müqaviləsinə xitam verilməlidir. İndi burada bəzi məqamlar var. Deyək ki, Rəhman daha tez əmək müqaviləsinə xitam verməyini xahiş edir. Bu zaman əmək məcəlləsinin müvafiq 69-cu maddəsinin 3-cü bəndində, indi göstərəcəm, qeyd olunan hallar mütləq özünü göstərməlidir. Deyək ki, ərizə yazır, 1 ay yox, 15-i yanvarda yox. Deyək ki, 25-i 01-2023. Yəni, Rəhman ərizə yazır ki, mən 10 gün sonra əmək müqaviləmə xitam verilməsini xahiş edirəm. Bu, hansı hallarda öz əksini tapmışdı müəllimlər? 69-cu maddənin 3-cü hissəsində. Yəni, işçi yaşa görə, əmək müqavilə, yaşa görə çıxarsa, əlilliyə görə və yaxud da başqa bir yerə köçərsə, yaşayış yerini dəyişərsə, və yaxud da ali təhsil almaq üçün başqa bir ali təhsil müəssisəsinə qəbul olarsa və digər hallarda əsaslandırılmış şəkildə qeyd eləyərək işçidən, daha doğrusu işə götürənlə daha tez əmək müqaviləsinə xitam verilməsini xahiş eləyə bilər. Yenə deyirəm, mütləq qaydada qanunvericiliyə uyğun olaraq əsaslandırmalıdır. Misal olaraq nə deyir burada? Deyək ki, yeni yaşayış yerinə köçməsi ilə əlaqədar. Rəhman ərizəsində mütləq qaydada qeyd eləməlidir. Deyək ki, Bakı şəhərində hansısa bir müəssisədə çalışır və Gəncə şəhərinə köçməlidir. Bunu rəsmi qaydada əsaslandırılmış şəkildə işə götürənə ərizəsində göstərməlidir ki, bu səbəbə görə mənim əmək müqaviləmə daha tez müddətdə xitam verilsin. Burada bir məqam ortaya çıxır. Bu zaman işə götürən Rəhmanın ərizəsini nəzərə ala da bilər, nəzərə almaya da bilər. Deyək ki, bax bu normaya nə deyilir? Dispozitiv norma deyilir. Əgər ərizəsini nəzərə alırsa, buna deyilir dispozitiv norma. Dispozitiv norma nədir müəllimlər? Yəni, ərizədə qeyd olunan gündə işçinin əmək müqaviləsinə xitam vermək
işe götürənin rəsmi olaraq öhdəliyinə düşmür. Yəni istər həmin gün xitam da verə bilər, istər xitam verməyə də bilər. Niyə? Baxın, deyək ki, Rəhman ərizə yazır. Rəhmanın belə deyək, məhsədə hər hansı bir vəzifə funksiyası var. Onu əvəz eləyəcək şəxs tapılmayıbdırsa, yəni onda işə götürən həmin vaxta qədər, yəni bir ay müddətinə əmək müqaviləsini uzada bilər, xitam verməyə bilər. Belə bir məqam da var. Deyək ki, Rəhman ərizə yazdı, işdən çıxmaq istəyir və müəyyən bir vaxtdan sonra, deyək 10 gündən sonra, 15 gündən sonra fikrindən daşındı və belə deyək de, işdən çıxmaq istəmir. Bu zaman nə etməlidir? Rəhmanın hüququ var ki, işə götürənə birinci yazdığı ərizənin etibarsız hesab olunması, yəni işdən çıxmama barədə yazılı müraciət etmək hüququ var və işə götürən bunu nəzərə almalıdır. Ancaq bir halda nəzərə alınmır ki, Rəhmanın yerinə yeni işçinin qəbul olunması ilə bağlı işə götürən çıxan işçiyə rəsmi xəbərdarlıq vermiş olsun. Əgər xəbərdarlıq veribdirsə, artıq Rəhmanın o işdən çıxmamaq fikrini ikinci ərizəsini nəzərə almayacaqdır. Gəlin indi maddədə baxalım. Ərizə verdiyi gündən bir təqvim ay bitənə dək İşçi işdən çıxmamaq və ya son haqqı hesabını almaq üçün hüququ var. Bunu izah elədik. İşçi yaşa görə, əliliyə görə, əmək pensiyasına çıxdığına görə, təhsilini davam etdirmək üçün müvafiq təhsil müəssisəsinə qəbul olduqda, yeni yaşayış yerinə köçdükdə, başqa işə götürənlə əmək müqaviləsi bağladığı hallarda, deməli, əmək müqaviləsinin daha tez xitam verilməsini tələb eləyə bilər. Dördüncü bənddə bayaq izah elədim. Deyək ki, əmək müqaviləsinin ləğv edilməsi barədə ərizə vermiş işçi xəbərdarlıq müddəti bitənə dək, yəni 30 gün müddət bitənə dək işə götürənə bayaq ki, dediyim kimi ərizə ilə müraciət edib birinci ərizəsinin etibarsız hesab olunmasını xahiş eləyə bilər. Bir halda ki, işə götürən işçiyə, o işdən çıxan işçiyə rəsmi yazılı xəbərdarlıq verməmiş olsun. Əgər rəsmi xəbərdarlıq vermiş olarsa, artıq onun o işdən çıxmamaqla bağlı verdiyi ərizə etibarsız hesab olunacaq. Deyək ki, işçi məzuniyyət hüququndan istifadə etməyibdir. Əgər bu zaman işçi məzuniyyət hüququndan istifadə etdikdən sonra əmək müqaviləsinə xitam verə bilər. Yəni, deyək ki, mən məzuniyyət hüququmu, deyək ki, 20 gün, 30 gün müqavilə əmək məzuniyyət hüququ qalıbdır, sözü də unutdum. Məzuniyyət hüququ qalıbdır, məzuniyyətini istifadə etdikdən sonra əmək müqaviləsinə xitam verilməyini xahiş edə bilər. Və 7-ci maddədə nə deyilir? Heç kim zor tətbiq olunmaqla, hədə qorxu gəlməklə işdən çıxarıla bilməz. Bu qanunvericiliyə ziddir. Olur da bəzən müəssisədə görürsən ki, rəhbərlik işçini sıxışdırır, hədə qorxu gəlir və s. Yəni bu hallarla qarşılaşan zaman bilin ki, bu qanunvericiliyə tam olaraq zidd bir əməldir. Daha sonra müəllimlər gəlirik. İkinci, bunu izah elədik. Bayaq dediyimiz kimi, tərəflərin təşəbbüsü ilə deyəndə biri işə götürən idi, biri işçi idi. İşçini izah elədim hansı hallar idi. Bir ay qabaqcadan xəbərdarlıq olunmaqla mütləq qədərdə işə götürənə rəsmi ərizə yazmalıdır. Bu zaman işdən çıxa bilər. Və işə götürən, belə deyək də, bunu 30 gün ərzində, bir ay müddətində son haqqı hesabını ödəməklə təmin edib işdən azad eləməlidir. Deyək ki, daha tez işdən çıxmaq istəyir. Bunu da işçi öz ərizəsində əsaslandırmalıdır ki, yaşayış yerimi dəyişdiyimə görə və s. səbəblər, amma əsaslı şəkildə səbəb gətirərək daha tez xitam verilməsini tələb eləyə bilər və bu halı işçi nəzərə, işə götürən nəzərə alırsa, bu olur dispozitiv norma. Yəni, bunu nəzərə ala da bilər, almaya da bilər. Gəldik müəllimlər, deyir ki, təşəbbüs, baxın, tərəflərin birinin təşəbbüsü ilə, deyir ki, işə götürənin təşəbbüsü ilə əmək müqaviləsinə xitam verilir. Bayaq işçini izah elədik. Gəlin, görə indi işə götürən hansı hallarda əmək müqaviləsinə xitam verilə bilər? Bayaq qeyd elədiyim kimi, əmək məcəlləsinin 70-ci və 72-ci maddəsinə uyğun olaraq işə götürən əsaslı şəkildə əmək müqaviləsinə xitam verə bilər. 70-ci maddədə nə deyilir? Müəssisə ləğv edildikdə, baxın müəllimlər,
Hər bir bax bu bəndin A bəndi olsun, B bəndi olsun. Bunun özünün də öz xüsusiyyətləri var, öz izahları var. Müəssisə ləğv edildikdə, işçilərin sayı və ya ştatları ixtisar edildikdə, peşəkarlıq səviyyəsinin ixtisasının kifayət dərəcədə olmadığına görə işçinin tutduğu vəzifəyə uyğun gəlmədiyi hal. C bəndi. İşçi özünün əmək funksiyasını və ya əmək müqaviləsi üzrə öhdəliklərini yerinə yetirə bilmədikdə, bu el arasında deyirlər ki, statya ilə çıxartdılar. Bax, o dediyi həmin bax bu C bəndidir ki, 70-in C bəndi deyirlər filan kəs işdən statya ilə çıxarıldı. Sadə dillə desək, tutduğu vəzifəyə yararsız adamdır bu. Və yaxud da gəldik D bəndində nədir? Sınaq müddəti ərzində işçi özünü doğrultmadıqda. Bildiyimiz kimi sınaq müddəti tətbiq oluna bilər işçiyə 3 ay müddətində. Bu sınaq müddətində işçi özünü doğrultmursa, əmək müqaviləsinə xitam verilə bilər. Və sonda nədir? Dövlət büdcəsinə maliyyələşən işçilərin yaş həddinə uyğun olaraq. Bilirik ki, bizdə də yaş həddi neçə yaşdır? Dövlət büdcəsinə maliyyələşən müəssisələrdə yaş həddi 65 yaşdır. Yalnız müəyyən sahələr var ki, təhsil sahəsində, elm sahəsində, mədəniyyət sahəsində, səhiyyə sahəsində bu sahədə çalışan işçilər 65 yaşı tamam olduqdan sonra, bunu da hər işçiyə yox, müəyyən, deyək ki, müəssisənin fəaliyyətində xüsusi rolu olmuş şəxslərə 65 yaşı tamam olduqdan sonra 1 il olmaqla 5 dəfə uzadıla bilər. Yəni, 5 dəfə 1 il, 1 il əmək müqaviləsi uzadıla bilər. Deyək ki, 65 yaşı tamam olub və müəssisənin hər iki tərəfin könüllü razılığı əsasında 1 il, 1 il 5 dəfə uzadıla bilər. Gəlin müəllimlər, deməli, indi bunu izah edeyim sizə ətraflı. Müəssisə ləğv edildikdə nədir? Müəssisə ləğv olunarkən, deyək ki, hər hansı bir, istər maddi səbəbdən, istər digər səbəblərdən deyək ki, müəssisə ləğv olunur. Bu zaman müəssisədə çalışan işçilər müvafiq qaydada 70-ci maddə uyğun olaraq xitam verilə bilər. İşçilərin sayı və ştatlarının ixtisarıdır. Deyək ki, bir müəssisədə deyək ki, 5 mühasib vəzifəsində çalışan işçi var. Müəssisə rəhbəri düşünür ki, mən 5 mühasibə hərəsinə 1000-1000 verib 5000 verdiyimə digər bir şirkətlə, mühasibatlıq şirkətlə əlaqə saxlayıb, münasibət qurur və belə deyək də, bunun müəssisəsinin maliyyə məsələlərinin həlli üçün o müəssisə ilə əlaqə yaradır, müqavilə bağlayır 2000 manata. Niyə buradan 5000 versin? Elə hazır 2000 manata orada işləyir də. Bu zaman bu 5 işçini ixtisar eləməlidir. Həmin ştat ləğv olunur. Və yaxud da deyək ki, işçilərinin sayını azaldır. Bunun özünün də bir çox məqamları var. 5 işçidən, deyək ki, 3-ünü işdən çıxartmaq zərurəti yaranıbdır. Bu zaman 5 işçi arasında qanunvericiliyə uyğun olaraq peşə vəzifəsinə ən yararlı olan, peşə vəzifəsini yüksək səviyyədə yerinə yetirən işçilər işdə saxlanılır. İndi sual verə bilərsiniz ki, deyək ki, bu 5 işçinin 5-i də peşəkarlıq səviyyəsi yüksəkdir. Bəs belə olan halda nə olur? Əgər belə olan hal yaşanırsa, onun da özünün müəyyən şərtləri var ki, bu zaman nəzərə alınır şəhid ailəsidir, müharibə veteranıdır, himayəsində az yaşlı var, xəstəsi var və s. hallar nəzərə alınmaqla artıq seçim olunur. İlk növbədə seçim qarşısında qalanda mütləq peşəkarlıq səviyyəsi nəzərə alınır və işdə yüksək peşəkarlıq səviyyəsinə malik olan əməkdaşları saxlanılır. Gəldik 72-ci maddə. İşə götürənin xitam verməsinin digər bir əsası da 72-ci maddədir ki, əmək vəzifələrinin kobud şəkildə pozulduğu hesab olunan hallar hansılardır? Hansı hallar kobud şəkildə pozulma hesab olunur? Baxın, özünün xəstəliyi və ya yaxın qohumunun xəstələnməsi və ya vəfat etməsi istisna olmaqla üzürlü səbəb olmadan bütün iş günü işə gəlməmək. Deyək ki, Allah uzaq eləsin, özünün ailə üzvlərindən və yaxud da özü, nəsə bir yaxın ailə üzvlərindən xəstəsi var, vəfat eləyən var, bu zaman işə götürən bunu başa düşür. Amma istənilən halda şifahi də olsa mütləq müəssisə rəhbərinə bu barədə xəbərdarlıq olunmalıdır. Amma başqa halda, nə bilim, dostumun qaynanası rəhmətə gedib, nə bilim, filan kəsin nəyə rəhmətə gedib, mən onu əsas gətirim və bütün gün işə getməyim, bu zaman, deməli, 72-ci maddənin A bəndinə uyğun olaraq işə götürən kobud hal pozuntusu kimi qeyd edib, A bəndinə uyğun sizi əmək müqabilənizə xitam verə bilər.
Növbəti B bəndi nədir? Deyir, alkoqollu içkilər, narkotik vasitələr, psixotrop maddələrdən istifadə edib işə gəlmək və yaxud da işdə istifadə eləmək. Bu hallarla qarşılaşan zaman müəssisə rəhbəri B bəndinə uyğun olaraq əmək müqaviləsinə xitam verə bilər. C bəndi nədir? Təqsirli hərəkətləri və hərəkətsizliyi nəticəsində mülkiyyətçiyə maddi ziyan vurarsa. Deyək ki, baxın müəllimlər, Deyək ki, müəssisədə belə bir monitor var. Bilərəkdən, baxın, bunu sındırmışsınız və mülkiyyətçiyə maddi ziyan vurmuşsunuz. İşə götürən bunu əsas gətirərək sizin əmək müqabilənizə xitam verə bilər. Hərəkətsizlik nədir müəllimlər? Deyək ki, baxın, belə bir misal deyəcəm. Siz görürsünüz ki, bax, bu monitoru toka taxıldığı yerdə, belə deyək ki, cərəyanda nəsə bir xoşa gəlməz hal var. Və bunu siz görürsünüz. Bilirsiniz, amma heç nə eləmirsiniz. Bax, bu heç nə eləməməyiniz, deyək ki, bax, gördünüz orada zamkayna var və alışır, yanır. Amma bunun qarşısını ala bilərsiniz. Almırsınız, sakit durub, başı götürüb, çıxıb gedirsənsə, mülkiyyətçiyə ziyan dəyir. Bax, bu halda da sizi əmək müqavilənizə xitam verilə bilər. Yəni, hərəkətsizliyinizlə ziyan vurmuş olursunuz. Daha sonra nədir? Təqsirli hərəkətləri və ya hərəkətsizliyi nəticəsində İş mühafizə qaydalarını pozaraq müəssisədə çalışan digər işçilərin xəsarət almasına gətirdiyi hallardır. Deyək ki, müəssisədə nə bilim bir hansısa bir hərəkət və ya hərəkətsizliyinizlə müəssisədə çalışan işçilərə xəsarət yetirmişsiniz. Bu zamanda əmək müqaviləsinə xitam verilə bilər. Gəldik, D bəndinə baxırıq, deyir, qəsdən istehsal komersiyaya və ya dövlət sirrinin yayılması və ya bu sirrin gizli saxlanması üzrə öhdəliklərin yerinə yetirilməməsi. Baxın, müəllimlər, xüsusən də bax, bu, deyək ki, bank sahəsində çalışan əməkdaşlar var ki, deyək ki, bilirsiniz də, bank sirri deyilən bir anlayış var ki, müştərilərin məlumatları gizli saxlanır. Deyək ki, bankın hər hansı bir əməkdaşı, hər hansı bir müştərinin məlumatlarını paylaşır sosial şəbəkədə və yaxud da kiməsə bu məlumatları ötürür. Yəni, tək bank götürməyir. Yəni, bir çox müəssisədə, müəssisənin belə daxili nizam-nizam qaydaları olsun, müəssisənin özünün bir sirri olsun. Bunu bilərəkdən, qəsdən, yayma hallarına əsaslanaraq, deməli, D bəndinə uyğun olaraq əmək müqaviləsinə xitam verilə bilər. Əmək fəaliyyəti zamanı yol verdiyi kobud səhvlər, hüquq pozuntuları nəticəsində işə götürənin müəssisənin və ya mülkiyyətçinin qanunun mənafeyinə ciddi xələl gələrsə, deyək ki, kobud hər hansı bir səhvə yol verirəm və bu səhvin nəticəsində müəssisədə, belə müəssisənin imicinə xələl gəlir, mülkiyyətçiyə, oranın işə götürənlə xələl gəlir. Misal olaraq, bax, bu yaxınlarda bir hadisə baş vermişdi, bir polis əməkdaşı hansısa az yaşlını küçədə vurmuşdu, nəsə belə bir şeylə qarşılaşdım. Görürsünüz, dərhal həmən işçini, həmən o polis əməkdaşını vəzifəsindən kənarlaşdırdılar. Deməli, polis orqanlarının adına ləkə gətirirdi. Polisin imicinə xələl gətirən bir kobud səhvə yol vermişdi. Artıq orada nə dərəcədə haqlı idi, haqsız idi, bu ikinci məsələdir. Amma istənilən halda az yaşlıya əl qaldırmaq olmaz, özü də polis nəfəri idi. Yəni, baxın, gördünüz, Cənab Nazirin əmrinlə dərhal həmin əməkdaş kobud səhvə yol verdiyinə görə vəzifəsindən uzaqlaşdırıldı. Daha sonra nədir? Əmək funksiyasını pozduğuna görə əvvəllər işə götürən tərəfindən verilmiş intizam tənbihindən nəticə çıxarmayaraq 6 ay müddətində təkrar edərsə, bilirsiniz də, intizam tənbihi növü tətbiq oluna bilər müəssisədə. Bu intizam tənbihi növü 6 ay ərzində işçi əgər öz davranışında, münasibətlərində nəticə çıxararsa, hətta onu 6 ay tamamından da tez inzibati tənbih evi geri götürmək də olur. Yox, əgər 6 ay ərzində təkrar bir inzibati tənbih törədirsə, hər hansı kobudluğa yol verirsə, özü, belə deyək də, düzəliş eləmirsə öz hərəkətlərində, bu zaman nəticə çıxarmadığına görə əbəndinə uyğun olaraq, 72-ci maddənin əbəndinə uyğun olaraq əmək müqaviləsinə xitam verilə bilər. Və sonda nə deyilir? İş vaxtı ərzində bilavəsdə iş yerində inzibati xətalar və ya cinayət təkibli olan cinayət təhlükəli əməl törədərsə, deyək ki, müəssisədə hər hansı bir cinayət törətmişsiniz və yaxud da inzibati xəta törətmişsiniz, iş yoldaşınızla dalaşmışsınız, nə bilim, vurduz ağzını, burnunu dağıtdınız, nə bilim, bıçaqladınız və s. Yəni, bu kimi
cinayet təkibli, istər inzibati, istər cinayet təkibli əməl törətdiyiniz halda müəssisə rəhbəri 72-nin F bəndinə uyğun olaraq sizin əmək müqavilənizə xitam verə bilər. Baxın, müəllimlər, görürsünüz, bir dənə A bəndinin izahını görürsünüz, nə qədər geniş anlayışdır. Yəni, əmək məcəlləsi həqiqətən çox genişdir. Gəldi ikinci, nə deyir? 68-in ikinci bəndində, B bəndində nə deyir? Əmək müqaviləsinin müddətinin qurtarması. Baxın, müəllimlər, bu sual bizim müəllimlərdən birinə verilmiş sual idi. 3-4 gün bundan əvvəl. Gəlin qaydaya baxaq, nə deyir? Müddətli əmək müqaviləsi aydın məsələdir ki, müddəti tamam olduqsa xitam verilməlidir. Nə zaman xitam verilir? Müddət qurtardığı vaxt əmək müqaviləsini xitam verilir. Deyək ki, əmək müqaviləsini 1 il müddətinə bağlamışıq. Bu 1 ilin tamamında qanunvericiliyə uyğun olaraq, 73-ün birinci bəndinə uyğun olaraq əmək müqaviləsini xitam verilə bilər. Ancaq burada bəzi məqamlar var ki, müddət bitdikdən sonra hər iki tərəf, demək, bir həftə ərzində tərəflərdən heç biri müqaviləyə xitam verilməsi ilə bağlı təşəbbüs irəli sürmürsə, bu zaman müqavilə əvvəlki qaydada uzadılmış hesab olunur. Deyək ki, bir il müddətinə müqavilə bağladınız. Müqavilənin tamam olduğu gündən bir həftə ərzində, 7 gün ərzində işə götürən və ya işçi təşəbbüs irəli sürmürsə ki, müqaviləyə xitam verilsin, xəbərdarlıq verilmirsə, bu zaman müqavilə əvvəlki şərtlərlə uzadılmış hesab olunur. Və bir məqamda var ki, müəllimlər, bir müəssisədə 5 il müddətinə fasiləsiz müddətli müqavilə əsasında çalışdıqdan sonra 5 ilin tamamında müddətli müqavilə müddətsiz müqaviləyə çevrilir və müddətsiz əsaslarla müqavilə bağlanır və işə qəbul olunur. Baxın, bu müsahibədə verilən suallardan biriydi. İkinci bəndinə baxırıq, nə deyir? Deyək ki, baxın, müəssisədə çalışan müqavilə, müddətli müqavilə əsasında çalışan bir işçi müddəti tamam olub, deyək ki, yanvarın 15-də. Amma bu yanvarın 15-də müəssisədə deyil, xəstəliyinlə əlaqədar ya müalicədədirmi, ya ezam göndərilibdir və s. səbəbdən müəssisədə deyil. Belə olan zaman necə xitam verilir? Mütləq qaydada həmin işçi yenidən müəssisəyə gəlir, əmək fəaliyyətinə başlayır və bir həftə ərzində 7 günü keçməmək şərtində əmək müqaviləsinə, müddətli əmək müqaviləsinə xitam verilir. Belə müəllimlər, sonra gəldik, hansı idi? 68-in ikinci bəndində, deməli C bəndində nə deyilir? Əmək şəraitinin şərtlərinin dəyişdirilməsi. Baxın, əmək şərtləri nədir? Bu ifadəni bir başa düşək, bəzi düşmürlər çox vaxtı. Əmək şəraitinin şərtlərinin dəyişdirilməsi deyəndə nə başa düşürük? İşçinin əmək funksiyası, yəni hansı işi yerinə yetirəcək? Müəllimlikdir, hüquqşünasdır, mühasibdir, yəni yerinə yetirəcək işin əmək funksiyası. Vəzifəsi, hansı vəzifəni daşıyır? Direktordur, direktor mavinidir və s. Yəni vəzifəsi, aylıq əmək haqqısı, iş və nahar vaxtı, yəni neçə saat işləyəcəksən və nahar fasiləsi nə qədərdir? Məzuniyyət müddəti. Deyək ki, bilirsiniz də, hər bir çalışan əməkdaşın məzuniyyət hüququ var. Məzuniyyət müddəti. Və digər amillər. Bax, bu sadaladığım amillər hamısı nə sayılır? Əmək şəraiti sayılır. Əgər deyir ki, əmək şəraitinin şərtlərinin dəyişdirilməsi. Bax, bu qeyd elədiyim amillərin dəyişdirilməsi baş verən zaman əmək müqaviləsinə necə xitam verilir? Belə hal baş verən zaman əmək məcəlləsinin 56-cı maddəsinə uyğun olaraq xitam verilir. Baxın, nə deyir? 2-ci bəndində, 56-nın 2-ci bəndində nə deyir? İşə götürən əmək şəraitinin şərtlərinin dəyişdirilməsindən azı bir ay əvvəl işçiyə yazılı məlumat və ya xəbərdarlıq verməlidir, əmr verməlidir. Deyək ki, baxın, əmək haqqının... deyək ki, hər hansı bir işsə işçiyə əmək haqqısı, deyək ki, baxın, bu işçinin əmək haqqı 2000 manatdır. Və C bəndinə uyğun olaraq əmək haqqısını bunu azaldır, eləyir 1000 manat işə götürən. Bunu birdən-bir eləyə bilməz ha. Mütləq qaydada, qaydada göstərildiyi kimi, ikinci bəndinə uyğun olaraq həmin o əmək haqqısı alan
azalan şəxsə bir ay müddətindən əvvəl xəbərdarlıq eləməlidir ki, ay filan kəs, sizin növbəti aydan əmək haqqınız 2000 manat yox, 1000 manat olacaq. Bunu mütləq qaydada, rəsmi qaydada baxın, xəbərdarlıq etməlidir. Burada bəzi məqamlar var. Əgər işçi yeni bu dəyişikliklə razılaşıb əmək fəaliyyətində davam edirsə, heç bir problem yoxdur. Yox, qanun deyir ki, baxın, əgər işçi razılaşmırsa, deyir ki, deyir, mən 2000-dən birdəmirə 1000 manatı azalmanı istəmirəm. Razılaşmır. Bu zaman işçiyə mütləq qaydada başqa vəzifəyə təklif olunmalıdır. Yəni, əvvəlki, bax, bu 2000 manatlıq işinə uyğun olaraq, yəni öz vəzifə funksiyasını yerinə yetirdiyi vəzifəsindən aşağıya yox, öz vəzifəsinə uyğun və daha yüksək vəzifəyə keçirilə bilər. Deyək ki, bu da mümkün olmur. Bu zaman bu mümkün olmadığı halda 68-ci maddənin C bəndinə uyğun olaraq həmin işçi ilə əmək müqaviləsinə xitam verilə bilər. Daha sonra müəllimlər gəldik. Bir dəqiqə müəllimlər bunu yuxarı qaldırıb. Aha. Gəldik C bəndində. Nə deyir? Müəssisənin mülkiyyətçisinin dəyişməsi ilə əlaqədar. Bayaq qeyd elədiyim kimi olur. Bəzi səbəblər ola bilər ki, maliyyə səbəbindən, digər səbəblərdən mülkiyyətçi dəyişir. Yəni, müəssisəni təsis edən mülkiyyətçi dəyişir. Misal üçün, xüsusən bax, bu son devirlərdə baxırsız, banklar bağlanır. Yəni, banklar bağlananda dövlətin nəfrinə keçir də, əmanətlərin sığortalanması fondunun balansına keçir və mülkiyyətçi avtomatik olaraq dəyişir. Baxın, belə olan halda necə əmək müqaviləsinə xitam verilməlidir? Müəssisənin mülkiyyətçi dəyişirsə, Əmək Məcəlləsinin 63-cü maddəsinin 2-ci bəndində göstərilən bu əsasla xitam verilə bilər. Kimlərə? Müəssisənin rəhbərinin, onun müavinləri, diqqət edirsiniz, görün kimlərdir, baş mühasibinin və bilavasitə idarə etmə funksiyasında çalışan struktur bölmə rəhbərləri. Məsələn, hansı şöbə rəisi olsun, bölmə rəisi olsun, rəhbər olsun, baş mühasib olsun, müavin olsun. Baxın, bunlar bu işçilərlə əmək müqaviləsinin 63-cü 2-ci maddəsinə əsasən xitam verilə bilər. Və yaxud da, bayaq qeyd elədiyimiz kimi, 56-cı maddə tətbiq olunaraq, deyək ki, mülkiyyətçi dəyişib, mən hər hansısa bir müəssisənin yeni mülkiyyətçisiyəm. Mən gəlirəm, məndən aldığım o müəssisəyə deyirəm ki, orada çalışan baş mühasibi götürək. Deyək ki, baş mühasibə deyirəm ki, bu günlərin əmək haqqın sənin 2000 manat idisə, mən səni işdən çıxartmıram, amma sənin əmək haqqını eləyirəm 1000 manat. İstəyirsənsə, gəl çalışaq. Deyək ki, yox, istəmirəm. Əgər istəmirsə, baxın, 56-cı maddəni tətbiq eləyirəm, deyirəm ki, gəl bu əsasından çalış, işdən çıxartmıram. Əgər desə ki, işləmirəm, razılıq verməsə, bu zaman 63-cü maddənin 2-ci bəndinə istinad eləyərək həmin işçiləri, həmin o vəzifədə çalışanların əmək müqaviləsindən xitam verilə bilər. Bir daha təkrar eləyirəm, mütləq qaydada birinci növbədə mülkiyyətçi dəyişəndə müəssisədə çalışan, bax bu adını qeyd elədiyim əməkdaşlara 56-cı maddəni tətbiq eləyir. Deyir ki, gəl əmək şəraitini dəyişirəm. Misal üçün, əvvəl müəssisədə 10 mühasib var idi. İndi mən istəmirəm, mən 5 mühasiblə işləyəcəm. Və yaxud da əmək haqqlarını aşağı salır. Deyir ki, əmək şəraitini dəyişir. Bu zaman 56-cı maddəni tətbiq eləyir. Razılıq verərsə 56-cı maddə ilə davam eləyir. Yox, razılaşmasa, o zaman 63-ün 2-ci bəndinə uyğun olaraq əmək müqaviləsinə xitam verilir. Gəldik müəllimlər, deməli, 68-ci maddənin 2-ci hissəsində D bəndinə. Tərəflərin iradəsindən asılı olmayan hallar. Baxın müəllimlər, bəzən biz dediyi işə götürən özü çıxma, işə götürən çıxardır, işçi özü müraciət eləyir çıxır. Bəzi hallarda var ki, nə işə götürən işçini işdən çıxartmaq istəmir, nə işçi özü çıxmaq istəmir, amma belə deyək də, elə hallar yaşanır ki, mütləq qaydada əmək müqaviləsinə xitam verilməlidir. Belə olan halda 74-cü maddəyə uyğun olaraq əmək müqaviləsinə xitam verilir. Hansı hallardır? Gəlin ona baxaq. 74-cü maddə. Əgər işçi hərbi və ya alternativ xidmətə çağırılarsa, deyək ki, müəssisədə çalışır, hərbi xidmətə getməyibdir, çalışdığı müddətə bunu hərbi xidmətə dəvət edirlər. Bu zaman əmək müqaviləsinə istəmədən də olsa xitam verilməlidir. Onu da qeyd edeyim ki, müəllimlər, çalışdığım müəssisədə
hərbi xidmətə getdikdən sonra xidmətini bitirib 60 gün müddətində hərbi xidmətdən gələn işçi köhnə çalışdığı müəssisəyə müraciət edib öz əvvəlki işində çalışa bilər. 60 gün müddətində müraciət edə bilər. 60 günü keçərsə bu hüququnu itirmiş olur. Digər nədir? Əvvəllər müvafiq işdə vəzifədə çalışan işçinin işə bərpa edilməsi barədə məhkəmə qərarı olduqda. Deyək ki, Rəhman bir müəssisədə çalışır, Rəhmanı əsassız şəkildə müəssisə işdən çıxarıbdır. Onun yerinə götürübdür, nə bilim, Sabiri. İndi Rəhman nə edir? Məhkəmə qaydasında müraciət edir, işə bərpa olunur, öz vəzifəsinə məhkəmə qərarı bilirsiniz də, qeyri-şərtsiz icra olunmalıdır. Artıq öz vəzifəsinə bərpa olunmalıdır. Bu zaman Sabiri işdən çıxartmaq lazımdır axı. Sabir də onun vəzifəsində çalışırdı. Onun yerinə gəlmişdir. Baxın, məcbur olan halda Sabiri işdən çıxardılar. Bax bu əsasına. Onu da qeyd edeyim ki, o işləyən Sabiri ki dediyimiz o kiminsə yerinə işləyirdi. O 71.1-ci maddə əsaslanaraq, əsaslandıqdan sonra əmək müqaviləsinə xitam verilə bilər. Daha sonra gəlir nədir? Qanunvericilikdə daha uzun müddətdə müəyyən edilməyibsə, əmək qabiliyyətinin fasiləsiz olaraq 6 ay müddətində itirilməsi. Deyək ki, müəssisədə çalışırsınız, hər hansı bir səbəbdən əmək qabiliyyətinizi itirmişsiniz. Qəzaya düşmüşsünüz və yaxud da hər hansı bir xəstəliklə bağlı. Əgər 6 aydan azdırsa sizi müəssisə gözləməlidir. Yox, 6 aydan artıq çox olarsa, avtomatik olaraq müvafiq orqanın rəsmi rəyi əsasında ki, bu əmək qabiliyyətini itirmişdir. Bu zaman əmək müqaviləsinə xitam verilə bilər. Daha sonra nədir? İşçinin nəqliyyat vasitəsinin idarə etmə hüququndan məhrum olması, müəyyən vəzifə tutma və müəyyən fəaliyyətlə məşğul olma hüququnun itirilməsi, müəyyən müddətdə azadlıqdan məhrum etmə və ya ömürlük azadlıqdan məhrum olunarsa, yəni bu hallarda da düşünün, müəssisədə sürücü vəzifəsində çalışan bir işçi hər hansı inzibati qayda pozuntusuna görə deyək ki, sürücülük hüququndan məhrum olur. Bax, bunun da müəssisədə vəzifəsi nə idi? Sürücü idi. Artıq bunun sürücülük vəsiqəsi yoxsa bu işə yaramır. Ona görə də bu əsasına məhrum olduğuna görə və yaxud ömürlük azad olunduğuna görə, azadlıqdan məhrum olduğuna görə əmək müqaviləsinə xitam verilə bilər. Gəldi müəllimlər, burada bəzi bəndlər var. Məhkəmənin qanunu qüvvəyə minmiş qərarı ilə işçi fəaliyyət qabiliyyətsizliyi təsdiq olunarsa, işçi vəfat edərsə, əvvəllər həmin məsələdə çalışan işçi müddətli hərbi xidmətdən ehtiyata buraxılıb, sonra dediyim kimi 60 gün ərzində müraciət edib öz işinə bərpa olunursa, onun yerinə çalışan işçi çıxarıla bilər. Qanunla pedaqoji fəaliyyətinə qadağan olunmuş, pedaqoji fəaliyyətlə məşğul olması qadağan edilmiş şəxslər pedaqoji fəaliyyətlə məşğul olarsa və bu aşkarlanarsa, bu zaman əmək müqaviləsinə xitam verilə bilər. Bu da bayaq sizə qeyd elədiyimdir ki, müəllimlər, əlillik dedik, bayaq əmək qabiliyyətinin itirilməsi də hansı orqandır? Burada müvafiq icra hakimiyyəti orqanı deyəndə Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Mərkəzi nəzərdə tutulur və bir il müddətinə, bu agentliyin qərarına əsasən bir il müddətinə fəaliyyət qabiliyyətini itirməsi təsdiq olunarsa, əmək müqaviləsinə xitam verilir. 6 aydan az müddətə heç bir əmək müqaviləsinə xitam verilə bilməz. Bu da bayaq dediyim kimi, baxın, işə götürən elə hallar var ki, tərəflərin özünə nasıl olmadan xitam verilir. Bayaq hüquqi şəxslər dedi, deyək ki, fiziki şəxsdir. Bu zaman hansı hallardır? Fiziki şəxs işə götürən olarsa, bu zaman fiziki şəxs vəfat eləyərsə, itkin düşmüş olarsa, barəsində axtarış qərarı elan olunarsa, bu zamanda tərəflərin iradəsinə nasıl olmayaraq əmək müqaviləsinə xitam verilə bilər. Gəldik sonuncu 68-in ikisinin Y bəndində nədir? Tərəflərin əmək müqaviləsində müəyyən etdiyi hallar. Baxın, əmək müqaviləsində elə hallar ola bilər ki, tərəflərin könüllü razılığı əsasında müqaviləyə xitam verilə bilər ki, deyək ki, tərəflər qarşılıqlı razılaşarsa əmək müqaviləsinə xitam verilə bilər. Səhəti ilə əlaqədar nəsə bir problemi varsa xitam verilə bilər. Peşə xəstəliyinin tutulması yüksək olduğu hallarda xitam verilə bilər. Və tərəflərin müəyyən etdiyi digər hallar ola bilər ki, əmək müqaviləsinə əlavə şərt olaraq deyək ki, qeyd olunub, bu hallar nəzərə alınaraq əmək müqaviləsinə xitam verilə bilər. Belə, əziz müəllimlər, bugünlük bu qədər.
İmtihanda və müsahibədə düşən sualların bu şəkildə ardıcıl, ətraflı izahlarını mütəmadi olaraq sizlərə dəstək məqsədinə çəkib paylaşacağım. Ümid edirəm ki, bu izahlar hər biriniz üçün faydalı olacaq. Növbəti izahlarda görüşmək ümidi ilə hələlik sağ olun.